Salam, əziz 11-cilər. Artıq biz sizinlə biosfer haqqında müəyyən məlumata malikik və bilirik ki, biosferdə onun biokütləsi var. Yəni, biz biokütləni çox sadəcə olaraq biosferdə yaşayan, yəni biosfer bilirsiniz ki, yerin müxtəlif qatlarından götürür və orada yaşayan bütün canlıların hamısının məcmuyunu adlandırırıq biokütlə və yaxud da ki, onlarda yığılan enerji onun biokütləsini təşkil edir. Və biokütlə hər yerdə, yəni planetimizin hər yerində biokütlə eynidirmi? Və yaxud da planetin hər yerində biokütləni təşkil edən canlıların növ müxtəlifliyi eynidirmi? Bu canlılar hər yerdə eyni sıxlıqda mı yerləşib? Biz çalışaq ki, bu dərsimizdə bu sualları cavablandıraq. Və siz artıq bilirsiniz ki, biosfer haranı əhatə eləyir? Yəni, hansı qatları əhatə eləyir? Və təbii ki, artıq biz bilirik ki, biosfer həm suda, həm də quruda yaşayan canlıları əhatə eləyir. Onda gəlin baxaq görək, bu canlıların yayılma surəti, onların yayıldığı coğrafi zonalar, onların biosferdə və yaxud da ki, biosferi böləndə, deyək ki, atmosferi var, onun litosferdən müəyyən hissə üstünün, yəni troposfer qatını o götürür, ora var, hidrosfer var. Bu sahələrdə hansı canlılar yaşayır və bu canlılar necə paylaşıblar? Bunun üçün biz gəlin müraciət eləyək sxemə. Yəni, mən əgər bir sxem qursam, o sxemdə ayrıcana torpağın biokütləsi, bir də hidrosferin biokütləsi. Belə bir bölgü aparsam, biokütlə, torpağın biokütləsi, və okeanın biokütləsi. Deməli, biz bu iki sahənin biokütləsini gəlin necə yayılıb təbiətdə aydınlaşdıraq. Onda gəlin birinci növbədə torpağın biokütləsinə baxaq. Siz bilirsiniz ki, torpaq müxtəlif dərinliklərdə yerləşən qatları əhatə eləyir. Yəni, daha doğrusu torpağın özü nədir? Torpağa deyəndə deyirik ki, yerin, canlılar yaşayan, üst münbit qatı torpaqdır. Və torpaq üstdən başlayaraq, yəni üst sahəsindən başlayaraq dərinliyə doğru gedir. Yəni, biz burada torpağın dərinliyə doğru getdiyini artıq bildik. Torpaq təbii ki, və hər yerdə də torpağın o tutduğu sahə eyni deyil. Müəyyən dərslərimizdə biz bunu aydınlaşdıracağıq və demişik də, yəni bizim ekvatorda torpağın qalınlığı, gəldik qütblərə torpağın qalınlığı və təbii ki, burada bunlar eyni qalınlıqda deyillər. Biz götürək torpaqda canlıların yerləşməsini həm coğrafi ardıcıllıqla, həm də şaqülü ardıcıllıqla görək hələ canlılar burada necə yerləşir, hansı sıxlıqda olurlar. Bunun üçün biz, burada əgər mən dərinliyi götürsəm, bu torpağın deyək ki, dərinliyidir, dərinliyə doğru getdikcə, bu isə artıq biokütləni göstərir, biokütlənin miqdarını. Və aydın olur ki, mən torpağın dərinliyinə doğru getdikcə, üst qat buradadırsa, burada canlı daha çoxdur. Biraz dərinliyə yendikcə, orada olan canlının miqdarı azalır. Yenə də yendikcə, yenə azalır. Və nəhayət gəlir, artıq ən aşağı sahədə daha az canlı yaşayır. Və növ müxtəlifliyi də az olur. Siz bilirsiniz ki, torpağın içərisində müxtəlif canlılar var. Misal üçün, orada qurtlar var. Orada həşəratlar var. Orada bakteriyalar var. Orada göbələklər var. Orada hətta bilirsiniz ki, məməllər də yaşaya bilər və sürünən də yaşaya bilər. Deməli, burada bu canlılar
dərinliyə doğru getdikcə bunların miqdarı nə eləyəcək? Azalacaq. Əgər mən burada götürürəmsə torpağın dərinliyinə doğru getdikcə, deməli üst qatda daha çoxdur. Gəldim ikinciyə, dərinliyə yendikcə bu azaldı, yəni azaldı. Lap dərin qata getdikcə artıq burada bu yenə azaldı. Və ən dərinə gəlsəm, burada göstərsək ki, ən dərin qatdır, onda bunun miqdarı burada da daha çox azaldı. Onda bizə sual verəndə, biz torpaq qatlarında canlıların yaşamasının, yəni sıxlığını götürəndə, biokütlənin miqdarını götürəndə, aydın olur ki, torpağın dərinliyinə doğru getdikcə, canlıların artıq biokütləsi nə eləyir? Azalmağa doğru gedir. Yəni, biz burada bir tərs mütənasiblik görürük. Dərinlik artdıqca canlıların miqdarı və onların eyni zamanda biokütləsi azalmağa doğru gedir. Və bu bizim torpaqda şaquli zonalılığımız olur. Və torpağın üstündə yaşayan canlılarımız deyirik ki, var. Artıq bu dərinliyə doğru getdikcə oldu. Torpağın indi üstündə yaşayan canlılar var. Və biz bilirik ki, bizim dağlarımız var. Dağları götürəndə və biz dağların hündürlüyünə qalxdıqca canlıların yenə də azalmasını müşahidə edirik. Məsələn, siz dərslərinizdən bilirsiniz ki, dağların zirvəsinə qalxdıqca hətta orada biz ağaca, kola, ota təsadüf eləmirik. Orada çox az miqdarda canlı yaşaya bilir. Amma torpaqda zirvəyə qalxdıqca azalırsa, torpağın deməli üst qatından söhbət gedir və orada üst qatdan, yəni daha doğrusu atmosferdən söhbət gedir ki, o şaquli surətdəki dağa qalxdıqca o yuxarıya qalxan zirviyə gedir və o aşağıya doğru getdikcə isə artmağa başlayır. İkinci bir yanaşmamız, yəni biz coğrafi zonalılıq deyirik. Torpağın üstündə yaşayan canlılar coğrafi zonalılıqla necə olur? Biz bilirik ki, bizim ekvator xəttimiz var. Ekvator xəttindən bu mərkəzidir yer kürəsini, şimala doğru getdikcə və eyni zamanda cənuba doğru getdikcə, sizcə uşaqlar, canlıların miqdarı artar yoxsa azalar? Təbii ki, deyəcəksiniz, müəllim, azalar. Nəyə görə? Ona görə ki, biz qütblərə doğru gedirik. Qütblərə doğru getdikcə artıq hər iki qütbdə buzlaqlardır. Deməli, burada canlılar azalmağa başlayır. İndi isə deyirlər ki, ekvatordan uzaqlaşdıqca onların növ sayı da azalmağa başlayır. Məsələn, mən götürsəm ki, tropik qurşaqda olan yalnız bitkilərin 8000 növ müxtəlifliyi var. Gedib çıxırıq buradan tundruya, cəmi 500, bəzi alimlərimiz də deyir ki, bir az da artıq orada növ müxtəlifliyi var. Deməli, burada biokütlənin miqdarı da azalmağa başlayır. Və siz bilirsiniz ki, yer planetinin 3-də 2 hissəsini təşkil eləyir hidrosfer, yəni 3-də 2 sudur. Və suyun içərisində canlılar da yayılıblar və bu canlılar təbii ki, quruda yaşayan canlılardan fərqlənirlər. Nəyə görə fərqlənirlər? Çünki onlar su həyat tərzinə uyğunlaşıblar. Suyun içərisində yosunlar var. Suyun içərisində canlılar, heyvanlar var. Yəni canlı deyəndə yosunumuz da canlıdır, amma heyvanlar da var. Və orada siz tanıdığınız, bildiyiniz, dərslərinizdən tanış olduğunuz zooplankton, fitoplankton, bentos heyvanlar, nektonlar və s. var. Deməli, onların da su qatlarında eyni zamanda yenə də, əgər mən qrafiki götürsəm, suyun dərin qatlarına getdikcə onların növ müxtəlifliyi də azalır, biokütləsi də azalır. Misal üçün, fotosintezi götürəndə biz deyirik ki, quruda yaşayan bitkilər günəşin 1% enerjisindən istifadə edirlər. Suda yaşayanlar 0,4%-dən istifadə edirlər. Cədvəliniz var kitabınızda. Siz o kitaba baxanda orada görəcəksiniz ki, fitoplanktonun, zooplanktonun və s. məhsuldarlığı nə qədərdir? Və burada milyard tonlar çıxacaq meydana. Ancaq növ müxtəlifliyi quru ilə fərqli olacaq. Və beləliklə biz yer kürəsində olan hidrosferin və yəni bizim
daha doğrusu torpağın və okeanın belə desək daha aydın olur ki, içərisində olan canlıların miqdarı, növ müxtəlifliyi, onun biokütləsi haqqında məlumatımızı bax bu qaydada alırıq. Bugünlük dərsimiz bu qədər. Tapşırıqlarınıza baxın. Tapşırıqlarda olan problemləri çalışın, həll eləyəsiniz və müəyyən nəticəyə gələsiniz. Gələn dərsə qədər sağ olun. Biz sizinlə aminlər mövzusu ilə artıq tanış olduq. İndi isə gəlin aminlərin alınması mövzusu ilə dərsimizi davam etdirək. Doymuş aminlər iki üsulla, laboratoriyada və sənayedə alınır. Doymuş aminlər ammoniakın spirtlərlə qızdırıldıqda qarşılıqlı təsirindən alınır. Məsələn, gördüyünüz bu reaksiya tənliyində ammoniak etanol və ya etil spirti ilə qızdırılma şəraitində reaksiya daxil olduqda etil amin və su alınır. İkinci, doymuş aminlərin duzlarına qələvlərlə təsir etməklə alınır. Məsələn, metil ammonium xlorid natrium hidroksil qələvsi ilə reaksiyaya girdikdə metil amin, natrium xlorid və su alınır. İkinci reaksiya tənliyində etil ammonium xlorid natrium hidroksil qələvsi ilə qarşılıqlı təsirdə olduqda etil amin, natrium xlor və su alınır. Üçüncü laboratoriyada alınma üsulunda biz görürük ki, doymuş aminlər ammoniakın monohalogenli törəmələrlə qızdırıldıqda qarşılıqlı təsirindən alınır. Məsələn, 2 mol ammoniak metil xlorid və ya monoxlor metanla qızdırıldıqda reaksiyaya daxil olduqda metil amin və ammonium xlorid alınır. İndi isə gəlin doymuş aminlərin sənayedə alınma üsulu ilə tanış olaq. Belə ki, nitro birləşmələrin hidrogenlə qızdırılma şəraitində reduksiyasından doymuş aminlər alınır. Məsələn, nitrometan 3 mol hidrogenlə reduksiya olunaraq metil amin və 2 mol su alınır. İndi isə gəlin aminlərin kimyəvi xassələri ilə tanış olaq. Amin molekulunda ammoniakda olduğu kimi azot atomu sp3 hibrid halındadır və azot atomunun bölünməyən elektron cütü məhz bu şəkildə yerləşir. Bu səbəbdən alkil aminlər ammoniak kimi əsasi xassəyə malikdir. Bir sözlə, aminlər üzvü əsasdırlar. Onlar əsasi xassəyə malik olduğundan lakmusu göy rəngə boyayır. Məhz bu səbəbdən doymuş aminlər qüvvətli əsasi xassəyə malikdir. Hidrogen atomuna nəzərən alkil qrupu elektrodonor xassəli olduğundan alkil amin molekulunun azot atomunda elektron sıxlığı ammoniaka nəzərən artır. Ona görə də alkil aminlər ammoniaka nəzərən daha qüvvətli əsasi xassələrə malikdir. Alkil aminlərdə alkil qrupunun sayı artdıqca aminlərin əsasi xassələrinin sayı da güclənir. Fenil qrupu isə elektroakseptor xassəli olduğundan aromatik amin olan anilin, yəni C6H5NH2 molekulunun azot atomunda elektron sıxlığı ammoniaka nəzərən zəifləyir. Deməli, aromatik amində fenil qruplarının sayı artdıqca aminin əsasi xassələri də zəifləyir. Göründüyünüz kimi, aromatik amin olan anilin əsasi xassə doymuş aminlərə doğru getdikcə artır. İndi isə gəlin, doymuş aminlərin kimyəvi xassələri ilə tanış olduqda birləşmə və yanma reaksiyalarına nəzərdən keçirməliyik. Məlumdur ki, doymuş aminlər yalnız su ilə və turşularla birləşmə reaksiyasına daxil olur. Doymuş aminlər qələvlərlə demək olar ki, reaksiyaya daxil olmur. Doymuş aminlər birinci su ilə birləşərək uyğun metil ammonium hidroksid əmələ gətirir.
Ve bunu biz bu şekilde de gösterebilirik. Daha sonra doymuş amiller ikinci turşularla birleşme reaksiyasına daxil olarak suda həll olan metil ammonium xlorid duzunun alındığını görürük. Ve yenə də metil amin, metil ammonium xloridi belə bir şəkildə də biz göstərə bilərik. İndi isə yanma reaksiyalarını nəzərdən keçirək. Doymuş aminlər ammoniakdan fərqli olaraq havada yanır, lakin reaksiya nəticəsində karbohidrogenlərdən fərqli olaraq həm azot qazı, karbon qazı və su alınır. Məsələn, 4 mol metil amin 9 mol oksigendə yandıqda 4 mol karbon qazı, 2 mol azot qazı və 10 mol su alınır. 2 mol etil amin 7 mol oksigendə yandıqda isə 4 mol karbon qazı, 1 mol azot qazı və 6 mol su alındığını görürük. İndi isə aminlərin tətbiqi ilə mövzumuzu yekunlaşdıraq. Belə ki, aminlər inhibitor kimi və əlimdə gördüyümüz bəzi dərman preparatı olan navakain kimi dərman preparatlarının, eləcə də neylon kimi sintetik lifin alınmasında geniş istifadə edilir. İndi isə gəlin, aminlərin alınması və xassələri mövzusu ilə əlaqədar ev tapşırığına diqqət yetirək. Tapşırıq 1. Əsasi xassəli maddələri müəyyən edin. 1. Ammoniak 2. Anilin 3. Etilamin 4. Fenol 5. Etanol Tapşırıq 2. Aminlərlə hansı reaksiya baş vermir? 1. Etil amin su ilə reaksiya daxil olduqda 2. Propil amin natrium hidroksidlə qarşılıqlı təsirdə olduqda 3. Metil amin xlorid turşusu ilə reaksiya daxil olduqda. Tapşırıq 3. Aminlərə aid fikirlərə bəli xeyir olmaqla münasibət bildirin. 1. Alkil aminlərin suda məhlulu indikatora təsir edir. 2. Alkil ammonium duzları qeyri-elektrolitdir. 3. Metil ammonium kationunda azot atomu donor atomdır. 5. Aminlər qələvlərlə reaksiyaya girir. Bununla da biz sizinlə bugün aminlərin alınması və xassələr mövzusu ilə tanış olduq. Bu mövzu ilə əlaqədar ev tapşırığını yerinə yetirməyi unutmayın. Diqqətinizə görə minnətdaram. Hello, dear friends. Welcome to our English class. I'm sure that all of you have your textbook with you. Now, please go to page 158 and find unit 5 in lesson 2. What is looking good? Looking good is that from the slide you see that expression to say someone is especially pretty or well-dressed as a compliment. Looking good is to look beautiful, to look pretty, and to look handsome. Now I want to draw your attention to the pictures here on our slide. And in the first picture, you see, it is written here, if you look good, you feel good. And if you feel good, you do good. And what about the second? Looking good, feeling good. And here you see very handsome young man. And what about the last picture is charming lady, and she looks really very good. What about the connection or similarities among these four pictures? All these people are very happy. It is seen from their faces, and they laugh, and they look good, and they feel okay. Today we'll take words express our characters, our emotions, and our feelings. And you can ask me, what is the connection between the words denoting feelings, emotions, characters, and looking good? Okay, I'll explain. Emotions and characters have a profound effect on our characters. When we are
When we are sad or we are insecure or we are shy, it immediately manifests itself in our appearance. And then it is immediately seen that either I am worried or I don't have any self-confidence feeling. And then our appearance reveals our feelings, or our feelings reveal our appearance. Now let us see which words we'll take today. Starting with self. As you know, children, self is a prefix, and if we add some nouns or adjectives after self, it means that if self is followed by nouns and adjectives, we'll get new words. And these new words are self-confident, self-esteem, self-pity, self-confidence, self-image, self-conscious, self-critical, and self-centered. I'll explain all these words one by one, and then you will find their explanation and their connection with looking good. Now, first we'll start with self-critical. Does self-critical mean? Self-critical, a person tries to find fault with oneself. It means that the person who has self-critical character, or when the person has self-critical feeling, so this person is always looking for mistakes in his or her behavior, presentation, talk, and it gives the person a chance to improve and to think about his or her development. It means that the person gives feedback to himself or herself and critically analyze everything. What about self-confidence? Self-confidence means to be secure in oneself, that his or her abilities, that self-confident people never doubt themselves. When you are giving a presentation, and if you are a self-confident person, your presentation will be successful. The third word here is self-confidence. Self-confidence is trusting your ability to succeed at a new challenges, tasks, and opportunities. You see that self-confident and self-confidence give us the same meaning. And what is the difference here is that self-confident is an adjective while self-confidence is a noun, but their meanings are the same. And confidence comes from knowledge and practice. It means that the more experience we have, and the more self-confidence feeling we'll have. And if we are able to put our knowledge and practice together, it means that to put into practice our knowledge, and through this way to become experienced, we create self-confidence feeling in ourselves. And self-confidence is how you feel about your abilities and can vary from situation to situation. Self-esteem. What about self-esteem? Self-esteem is a feeling of being happy with your own characters and abilities, that you highly appreciate yourself, you highly respect yourself. And if you have the feeling of self-esteem, you have the feeling of self-confidence. Self-esteem refers to how you feel about yourself overall and how much esteem, positive regards, or self-love. When you love yourself, your self-esteem improves, and then through this way, it makes you more confident, whatever you are going to do and you are planning to do. Next word is self-pity. Self-pity is a negative character. Why negative character? Because these people are always complaining about their problems, and they want someone to help them, or they always expect someone to come and to help them, which makes them, you see, that being dependent on other people. So self-pity isn't very good character. Here is an example. He faced his illness bravely and without hint of self-pity. It means that he didn't say anyone about his illness, and then he was able to solve the
problem, his own problem bravely. Self-image. Self-image is the attitude of acceptance and approval of oneself. So it means that if you have this feeling and then you approve yourself and then you have been able to create your own image and you don't want to change yourself. It is the way that you think about and view yourself. And person with the self-image feeling thinks about himself or herself to be very beautiful and smart. The last word I'm going to explain to you is self-centered. That self-centered is that you have your own opinion about your appearance, about your ability, and about your character. So it is someone who only thinks about himself, his own needs. If a person has a lot of self-centered feeling, it leads the person to be arrogant and thinking highly about themselves. So it should be in a norm that not to be much more self-centered person. Here is one example about it. He is very self-centered and arrogant and always looking for his personal advantages. People having self-centered feeling always tries to take advantages of everything. So for them, I and me is always with them. They always say, I am beautiful. So it is me, that my appearance and that I look really very beautiful and I am smart. And what about pictures here? Here you see four pictures. And then let us try to find which of these self-vocabulary are for these pictures. What about the first picture? You see the person sitting and very sad. And which word is appropriate here? Yes, it is self-pity, that he can't do anything. He wants someone to come and to help him. What about this one? Not smart enough, not talented enough. It means that she criticizes herself. She is not satisfied what she has done. She is self-critical lady, self-critical girl. The third picture, you see this lady crying, and what about the others? And she thinks that the other people are talking about her. Which word to be appropriate? It is self-conscious. Self-conscious people are worried what others think and what others say about him or her. And what about the last? Yes, you can. If you say, yes, you can, yes, I can, it means that you are a self-confident person. Be always self-confident. You see here seven sentences, and then above the sentences, you see the words relating to self. Self-pity, self-esteem, low esteem, self-confidence, blah, blah, blah. And then the gaps. Parents can build their children by praising their accomplishments. Which word is suitable here? Yes, this is self-confidence. Parents can build their children's self-confidence by praising their accomplishments. High what can be here? High self-esteem help a person succeed, but low esteem can be damaging. The third sentence, everyone at the meeting was dressed casually, so I felt here others' opinion is very important for you. Which word? Of course, self-conscious. Fourth, Suleyman's improved after he started his new job, that he created his own image. Yes, the right word here is self-image. It is easy to indulge in when you are faced with problems, but not to expect others to help you, but you just try to find the way of out, solving your problem. The appropriate word here is self-pity. Elnur is too. He always focuses on his mistakes rather than his advantages.
The word is here is self-critical. And the last is Aydan is a very self-confident, capable girl. She will do well at university. What about your home task? Think of advantages and disadvantages for the words starting with self and relating to feelings and characters. Now, children, stay at home, remain healthy, and be safe. And I do hope that I'll see you safe and sound. Bye. See you again. Salam değerli şagirdler. Koronavirüsün dünyada global miqyasda cərəyan elədiyi bir dönemde istəyirəm ki buradan daha çox mənfi təsir alacaq təsərrüfat sahələrindən biri olan nəqliyyatdan danışaq. Mövzumuz Azərbaycanın nəqliyyatı və xarici ticarət əlaqələridir. Bu dərs sayəsində siz Azərbaycanda mövcud olan nəqliyyat növlərinin ümumi səciyyəsini verəcək, eyni zamanda Azərbaycan nəqliyyatının xarici ticarət əlaqələrində rolunu dəyərləndirməyi bacaracaqsınız. Gəlin ilk öncə nəqliyyat nədir? Bu sual ətrafında düşünək. Nəqliyyat hər hansı bir əşyanın, yükün, insanın və informasiyanın olduğu yerdən başqa yerə daşınması ilə bağlı olan təsərrüfat fəaliyyətidir. Və bu təsərrüfat fəaliyyətinin strukturuna əsasən nələr daxildir? Quru nəqliyyatı, su nəqliyyatı və hava nəqliyyatı. Eyni zamanda bu nəqliyyat növləri daxilində də müxtəlif növlər mövcuddur. Məsələn, quru nəqliyyatı daxilində dəmiryol nəqliyyatı, avtomobil, boru kəmər nəqliyyatı, eyni zamanda xüsusi nəqliyyat növləri daxildir. Xüsusi nəqliyyat növlərinə yeri gəlmişkən onu da qeyd edək ki, hərbi nəqliyyat növü və şəhər nəqliyyatı aiddir. Su nəqliyyatının tərkibində dəniz və çay nəqliyyatı mövcuddur. Hava nəqliyyatının tərkibində isə yer atmosferində olan nəqliyyat növləri eyni zamanda kosmik nəqliyyat aiddir. İnformasiya nəqliyyatı isə həm quru, həm su, həm hava vasitəsilə yerinə yetirildiyinə görə bu hər üçünə də daxildir. Onu da qeyd etmək lazımdır ki, nəqliyyat növlərinin hər biri müxtəlif nəqliyyat vasitələri ilə həyata keçirilə bilər. Bu, dünyada ümumi nəqliyyatın strukturudur. Gəlin indi baxaq Azərbaycanda hansı nəqliyyat növləri yayılıb və hal-hazır ki, koronavirus təhlükəsi ilə bağlı ən çox təsir altına düşəcək nəqliyyat təsərrüfat sahələri hansılardır? Azərbaycanda quru nəqliyyatı və dəmiryol nəqliyyatı haqqında məlumat vermək istərdim. Dəmiryol nəqliyyatının Azərbaycanda yaradılmasının əsas tarixi 1880-ci ilə təsadüf edir. Deməli, bu tarixdə Bakı-Sabunçu-Suraxanı istiqamətində neft yüklərinin daşınması məqsədi ilə ilk dəmiryol xətti istifadəyə verildi. Bundan başqa yüklərin daşınması məqsədi ilə Azərbaycanda daxili bir neçə dəmiryol xətti də mövcuddur. Bunlara biz misal olaraq Salyan-Neftçala, yodlu bromlu mədən sularının eyni zamanda neft məhsullarının daşınması məqsədi ilə yaradılmışdır. Padar çöl göllər üzümçülük məhsullarının yaradılması ilə bağlı yaradılmışdır. Quşçu alabaşda əsasən dəmir filizi və mis filizlərinin daşınması məqsədi ilə yaradılmışdır. Bundan başqa xarici əlaqələr üçün yaradılmış dəmiryol xətlərimiz də mövcuddur. Məsələn, Bakı-Tiblisi dəmiryol xətti, Bakı-Dərbənd dəmiryol xətti. Eyni zamanda biz son dönəmlərdə yaradılmış Bakı-Tiblisi-Qars dəmiryol xəttini buna misal çəkə bilərik. Ümumi nəzər salsaq, 2018-ci ilin məlumatlarına əsasən Azərbaycanda dəmir yollarının ümumi uzunluğu 2133 kilometrdir ki, bunun da 1169 kilometri elektrikləşdirilmişdir. Hal-hazırda Bakı-Astara-Təbriz və bir çox yerli əhəmiyyətli dəmiryol xətləri də yaradılır. İndi isə gələk Azərbaycanda quru nəqliyyatının bir növü olan avtomobil nəqliyyatı haqqında bir neçə məlumatı diqqətinizə çatdırım. Hazırda ölkəmizdə avtomobil yollarının ümumi uzunluğu 16346 kilometrdir. Yolların 24,5% respublika əhəmiyyətli, 75,5% isə yerli əhəmiyyətə malikdir. Bu yollardan əlavə 4498 kilometr yollarımız isə düşmənin işğalı altındadır. Azərbaycanın ölkələrarası əsas magistral yolları isə 3 istiqamətə ayrılır. Birinci istiqamət Bakı-Qazax istiqaməti 503 kilometrdir sərhəd xəttinə qədər. İkinci istiqamət Bakı-Quba 208 kilometr. Üçüncü istiqaməti isə Bakı-Astara 312 kilometrdir. Ölkə daxilindəki avtomobil yolları üzərində isə 1478 körpü inşa edilmişdir. Bu cədvəldə isə siz avtomobil yollarının iqtisadi coğrafi rayonlar üzrə uzunluğunu görürsünüz. İndi isə gəlin Azərbaycanda quru nəqliyyatının bir növü olan boru kəmər nəqliyyatı haqqında danışaq.
Bilirik ki, ölkəmiz neft-qaz ölkəsidir və bizim əsas xarici ixrac elədiyimiz məhsulumuz neft-qaz məhsullarıdır ki, bunlar da maye və qaz yükləri sayıldığına görə onların daşınması əsasən boru nəqliyyatı ilə həyata keçirilir. Ölkəmizdə olan neft-qaz kəmərlərinin ümumi uzunluğu 5438 kilometrdir. Onun 3915 kilometri qaz xətlərinin payına, 1523 kilometri isə neft kəmərlərinin payına düşür. Sizcə maraqlı deyilmi? Nə üçün Azərbaycanda qaz kəmərlərinin uzunluğu neft kəmərlərinin uzunluğundan daha çoxdur? Azərbaycanın əsas ixrac boru kəmərləri haqqında məlumatı burada görürük. Deməli, Azərbaycanda 3 istiqamətdə neft kəməri, 1 istiqamətdə isə qaz kəməri hal-hazırda fəaliyyət göstərir. Neft ixrac kəmərlərimizə Bakı Supsa, Azərbaycan və Gürcüstan ərazisindən Bakıdan Poti limanına qədər uzanır. Bakı Novorossiysk neft kəməri Azərbaycan və Rusiya ölkələri ərazisindən keçir və Qaradəniz sahilində yerləşən Novorossiysk limanına gedib çıxır. Bakı-Tbilisi-Ceyhan neft kəməri isə Azərbaycan, Gürcüstan və Türkiyədən keçməklə Aralıq dənizi sahilində Ceyhan limanına çıxır. Qaz ixrac kəmərimiz isə Bakı-Tbilisi-Ərzurum qaz kəməridir ki, bu da Azərbaycan, Gürcüstan, Türkiyə ərazisindən keçir. Bu xəritədə isə siz həmin ixrac kəmərlərini görürsünüz. Biz buradan Bakı Supsa istiqamətini görürük. İkinci istiqamətimiz Bakı-Novorossiysk istiqamətidir. Üçüncüsü isə Bakı-Tbilisi-Ceyhan istiqamətidir. Bakı-Ərzurum qaz kəməri isə göründüyü kimi Ərzuruma qədər uzanır. İndi isə Azərbaycanın su nəqliyyatından olan dəniz nəqliyyatı haqqında danışıq. Azərbaycanda dəniz nəqliyyatı bildiyimiz kimi əsasən Xəzər dənizi vasitəsilə həyata keçirilir və Xəzər dənizi vasitəsilə Bakı limanından müxtəlif Xəzər dənizinə yerləşən limanlara çıxışımız var. Və bu limanlardan əsasları hansılardır? Bakı Həştərxan limanı 863 kilometri uzunluğuna malikdir və Azərbaycan-Rusiya arasında iqtisadi əlaqələr yaradan dəniz yol xəttidir. Bakı Aktau limanı Azərbaycan-Qazaxıstan arasında fəaliyyət göstərir. Bakı Bektaş və Bakı Türkmənbaşı gəmi xəttləri isə Azərbaycan-Türkmənistan arasında fəaliyyət göstərir. Bakı Ənzəli isə Azərbaycan-İran arasında ticarət əlaqələri qurmağa imkan verir. Dəniz nəqliyyatında əsasən iki istiqamət mövcuddur. Həm daxili, həm xarici. Daxili dəniz nəqliyyatına eyni zamanda kabotaj adı verilir. Kabotaj nəqliyyatının da iki növü vardır. Böyük kabotaj və kiçik kabotaj. Əgər bir ölkənin bir dəniz daxilində limanlar arasında dəniz ticarəti mövcuddursa, buna biz kiçik kabotaj deyəcəyik. Bir ölkənin bir neçə dəniz limanları arasında aparılan dəniz ticarəti isə böyük kabotaja aiddir. Biz eyni zamanda Azərbaycanın birbaşa yox, dolayı yollarla dünya okeanına çıxış qazanmasına imkan yaradan su yollarını burada qeyd eləyəcəyik. Deməli, Azərbaycanın iki əsas istiqaməti var. Bu istiqamətlər hansılardır? Birincisi, Azərbaycanın Bakı limanından, xüsusilə Volqa çayına keçməklə Volqa-Don kanalı, Don çayı, Azov dənizi, Keç boğazı, Qara dəniz, Bosfor boğazı, Mərmərə dənizi, Dardanel boğazı, Aralıq dənizi, Cəbəlli Tariq boğazı və Atlantik okeanına çıxışı vardır. İkinci istiqamətimiz isə Volqa çayı vasitəsilə Rıbinsk su anbarına gəlirik. Rıbinsk su anbarından sonra Volqa-Baltik kanalı vasitəsilə Onega gölünə, oradan isə yenə iki istiqamətə çıxış əldə edə bilərik. Onega gölündən Ağdəniz kanalı vasitəsilə Ağdənizə, eyni zamanda Onega gölündən Svir çayı vasitəsilə Ladoga gölünə, Ladoga gölündən Neva çayı vasitəsilə Fin körfəzinə, Fin körfəzindən Baltik dənizi və oradan isə Atlantik okeanına çıxış əldə etmiş oluruq. Həmin okeanlar vasitəsilə isə dünyanın digər okeanları ilə əlaqə saxlamaq mümkündür. Azərbaycanın nəqliyyat yollarında eyni zamanda dəniz nəqliyyatına yanaşı çay nəqliyyatı da mövcuddur. Bu yalnız Kür çayı vasitəsilə Yevlax şəhərinə qədər mümkündür. Nə üçün Yevlax şəhərinə qədər? Bu sualı siz cavablandıracaqsınız. Yevlax şəhərindən sonra çay nəqliyyatının inkişafına mane yaradan səbəb nədir? Daha sonra növbəti nəqliyyat növü hava nəqliyyatıdır ki, Azərbaycanın bir neçə şəhər və rayonlarında hava nəqliyyatı üçün hava limanları mövcuddur. Ən böyük limanımız Heydər Əliyev adına Bakı Beynəlxalq Hava Limanıdır. Eyni zamanda Zaqatala, Qəbələ, Gəncə, Naxçıvan və Lənkəran istiqamətində də həm daxili yerli əhəmiyyətli, həm də beynəlxalq əhəmiyyətli hava limanlarımız mövcuddur.
Müəyyən ərazidə müxtəlif nəqliyyat yollarının kəsişməsindən yaranan vahid nəqliyyat şəbəkəsi nəqliyyat qovşağı adlanır. Nəqliyyat qovşaqlarına Azərbaycanda misal olaraq biz Bakı, Yevlax, Gəncə və Şirvan şəhərlərini göstərə bilərik. İndi isə istəyirəm Azərbaycanda nəqliyyat növlərinin reyting cədvəlini sizin diqqətinizə çatdırım. Həm yük daşımalar, həm sərnişin daşımalar, həm də dövlətin büdcəsinə gətirdiyi gəlirlərə görə nəqliyyat növlərinin reyting cədvəli burada öz əksini tapıb. Yük daşımalara görə birinci yerdə avtomobil, ikinci yerdə boru kəməri, üçüncü yerdə dəmir yolu, dördüncü yerdə dəniz nəqliyyatı, beşinci yerdə hava nəqliyyatı durur. Sərnişin daşınmalarda birinci yerdə avtomobil nəqliyyatı, ikinci yerdə metro, üçüncü yerdə dəmir yolu nəqliyyatı, dördüncü yerdə hava nəqliyyatı və beşinci yerdə dəniz nəqliyyatı qərarlaşır. İllik gəlirlərin gətirmə faizlərinə görə isə əsas nəqliyyat növlərimizdən deməli, birinci yerdə boru kəmər nəqliyyatı, ikinci yerdə hava nəqliyyatı, üçüncü yerdə avtomobil nəqliyyatı, dördüncü yerdə dəmir yolu nəqliyyatı, beşinci yerdə dəniz nəqliyyatı, altıncı yerdə isə metro nəqliyyatı dayanır. İndi isə Azərbaycanın xarici ticarət əlaqələrindən söhbət açıq. Bilirik ki, nəqliyyat yolları ümumiyyətlə ticarət əlaqələrinin qurulmasını mühüm əhəmiyyət kəsb edir və Azərbaycanın xarici ticarət əlaqələrində ən böyük əhəmiyyət kəsb edən iki əsas nəqliyyat yolları mövcuddur. Bu nəqliyyat yollarından biri Trakeka, İkincisi isə şimal-cənub magistralıdır. Hazırda ölkəmiz 150-dən çox ölkə ilə iqtisadi əlaqələr qurur və bu əlaqələrdə əsas ticarət dövriyyəmiz 21 milyard ABŞ dolları həcmindədir. Bu 21 milyard ABŞ dollarının 13 milyardı əsasən ixrac olunan məhsulların payına düşür, 8 milyard dolları isə idxal olunan məhsulların payına düşür. Ticarət balansı isə 5 milyard dollar həm də müsbətdir. İxrac məhsullarımız neft, təbii qaz, benzin, sürtki yağları, meyvə tərəvəz, pambıq, yun məhsullarının payına düşür. İdxal məhsullarımız isə maşın avadanlıqları, taxıl, dərman preparatları, meşə məhsulları və s. Azərbaycanın xarici ticarət dövriyyəsində xüsusi çəkisi olan ölkələr isə verilmiş diaqramda öz əksini tapmışdır. Türkiyə, Rusiya, İtaliya, Almanya, Çin, İsrail, Fransa, Böyük Britaniya, ABŞ, Hindistan əsas böyük paya malik olan dövlətlərdir. Çox sağ olun uşaqlar. Dərsin sonunda verilmiş tapşırıqları eləmək isə sizin öhdənizə düşür. Diqqətinizə görə minnətdaram. Salam uşaqlar. Bizim bugün ümumi tarix fənnindən mövzumuz 20-ci əsrin 20-30-cu illərində dövlətlərarası münasibətlər mövzusudur. Mövzuya başlamamışdan öncə istəyirəm diqqətinizi cəlb eləyim. Mövzuda əsasən biz hansı yarımbaşlıqlardan istifadə etməklə mövzumuzu quracağıq. Fransa və Almanya arasında gərginlik, yumşalma dövrü, üfüqdə qaranlıq, təhlükənin böyüməsi və sakitləşdirmə siyasəti. Diqqətinizi eyni zamanda lövhədə açılmış xəritəyə də yönəltmək istəyirəm. Bu dövrdə Avropa dövlətlərinin təsviri verilib xəritədə, diqqətlə baxın zəhmət olmasa və ilk olaraq Fransa və Almanya arasında olan gərginliyə nəzər salaq. Bizim birinci yarımbaşlığımız Fransa və Almanya arasında gərginliyin yaranmasıdır. Məsələ burasındadır ki, Versal müqaviləsindən sonra dünya dövlətlərini ən çox maraqlandıran məsələ Birinci Dünya Müharibəsi dövründə alınan borçlar və eyni zamanda təzminat məsələsi idi. Bu məqsədlə də 1922-ci ildə Genuya'da konferans çağırılır. Konferansda Almanya'da iştirak edirdi, Sovet Rusiyası da iştirak edirdi. Və Sovet Rusiyası bu konferansda elan edir ki, vaxtilə Birinci Dünya Müharibəsi dövründə həmin borçları Çar Rusiyası almışdı. Mən həmin borçları ödəməyəcəm. Və konferansın gedişində 1922-ci ilin aprel və may aylarında çağırılmış bu konferansın gedişində hər ikisi arasında müqavilə bağlanır. Müqavilə Almanya və Sovet Rusiyasının yaxınlaşması yolunda istiqamətində bir adımlardan biri sayıla bilər. Və Fransa isə bu dövrdə xüsusilə Almaniyanı təcrid etmə siyasəti yürüdürdü və ona ən çox maraqlı olan tərəf Almaniyanın onu ödəyəcəyi təzminat məsələsi idi. Və məsələ burasındaydı ki, təzminatı ödətməyin yolları isə ya hərbi müdaxilə idi, ya da millətlər cəmiyyətinə müraciət etmək idi. Fransa 1924-cü ilə kimi əsasən hərbi müdaxilə yolunu tutur və bu məqsədlə də Belçika ilə birləşir. 1923-cü ildə Rura qoşun yeridir.
Rura qoşun yeritməkdən məqsədi burada olan, ərazidə olan kömür ehtiyatlarını götürmək və onu mənimsəmək istəyirdi. Bu məqsədlə də Rura qoşun yeridir. Və 1923-cü ildə baş verən bu hadisə artıq Avropa dövlətlərinin narahatçılığına səbəb olur. Həm də Fransanın Rura qoşun yeritməsi bilavasitə təzminatın alınması istiqamətində vaxt qazanmaq məqsədi daşıyırdı. Fransaya təzminatın ödənilməsi ilə bağlı Almaniyada yeni əskinasların dövrəyə buraxılması və eyni zamanda Avışdan borç alınması məsələsi ön plana çəkilir. Məsələ burasındaydı ki, tərəflər ümumiyyətlə Avropa dövlətləri 1924-29-cu illər onlar arasında bir yumşalma dövrü kimi yadda qalır. Deməli, 1925-ci ildə həmin dövlətlər, yəni söhbət Belçikadan, Almaniyadan, və Fransadan gedir ki, onların iştirakı ilə Ren təminat paktı bağlanır. Həmin pakta görə mübahisəli ərazilər, sərhədlər məsələsi sülh yolu ilə aradan qaldırılacaqdı. Və dövlətlər eyni zamanda söz verirlər ki, bizim aramızda baş verəcək bütün hadisələr sülh yolu ilə danışıqlarla həll ediləcək. Və Ren təminat paktı 1925-ci ildə imzalanır. Bundan sonra 1928-ci ildə isə Brian-Kellogg paktı imzalanır. Brian-Kellogg paktı ilə də bilavasitə Avropa dövlətləri öz aralarında olan bütün mübahisəli məsələlərin sülh yolu ilə həll ediləcəyinə və eyni zamanda müharibə etməyəcəklərinə dair bilavasitə bir-birlərinə söz verirlər. SSRİ isə bu paktda 1929-cu ildə qoşulur. Dövlətlər arasında 20-ci əsrin 20-ci illərindən başlama bu yumşalma dövrü, yəni 1924-cü ildən sonraki artıq dövlətlər beynəlxalq konfranslara yığışırdılar, öz aralarında müqavilələr imzalayırdılar, bir sıra məsələlərlə bağlı təminat verirdilər. Amma məsələ burasındaydı ki, 1929-cu ildə baş verən dünya iqtisadi böhranı bu məsələni yarımçıq qoyur. Gəlin, indi üfüqdə qaranlıq o hissəyə biraz diqqət yetirək. Əslində, Millətlər Cəmiyyəti Avropada olan sülh məsələlərinə nəzarət etməyi öz üzərinə götürmüşdü sanki. Amma dünyanın başqa qitələrində, başqa ölkələrində baş verən gərgin məsələlərə münasibət bildirmirdi. Bu baxımdan Millətlər Cəmiyyəti əslində 1931-ci ilə kimi öz üzərinə düşən məsələni həll etməyə bacardı. Vaxtı ilə Liviya İtaliya tərəfindən işğal edilmişdi və orada 1932-ci ildə Ömər Muxtarın başçılığı ilə Milli Azadlıq Hərəkatını İtaliya qan içində boğur. Orada qadınları, uşaqları qətlə yetirir və buna Avropa dövlətləri və Millətlər Cəmiyyəti çox biganə münasibət bəsləyir. Və bayaq dərsin əvvəlində qeyd elədiyim kimi 1929-cu ildə başlanan iqtisadi böhran Avropa ölkələrinə böyük təsir edir. Avropa ölkələri ilə yanaşı təbii ki Asiya ölkələrinə də təsir göstərir və eyni zamanda bu həmin ölkələrin gömrük xərclərinin artırılmasında öz əksini tapır və Yaponiya yeni xammal bazaları ələ keçirmək, yeni satış obyektləri ələ keçirmək məqsədi ilə 1931-ci ildə Çinə müdaxilə edir, onun böyük bir ərazisini işğal edir və özündən asılı olan oyuncaq Manşoqo dövlətini yaradır. Təhlükə get-gedə Avropanın özündə də böyüyürdü. 33-cü ildə faşistlərin Hitler başda olmaqla Almaniyada hakimiyyətə gəlməsindən sonra vəziyyət daha da ağırlaşır. Versal sülh müqaviləsinin şərtlərinə əməl etməyən Almaniya sürətlə hərbiləşməyə başlayır. Eyni zamanda baş qərargahı yenidən bərpa etməyə başlayır. Və tutduğu bu mövqeyə görə 1933-cü ildə Millətlər Cəmiyyətindən Almaniya qovulur. Baxmayaraq ki, 1926-cı ildə ora daxil olmuşdu və Avropa ölkələri ilə əməkdaşlığa söz vermişdi, amma Almaniya verdiyi sözə axıra kimi əməl etmir. Və 1934-cü ildə isə Hitler Avstriyanın baş nazirinə suiqəst təşkil edir. Suiqəst nəticəsində artıq Avstriyanın təhlükəsizliyi böyük sual işarəsi altında qalmışdı. Belə olan təqdirdə İtaliya, Fransa və İngiltərənin başçılığı ilə 1935-ci ildə Streza şəhərində konfrans keçirilir. Həmin konfransda Avstriyanın təhlükəsizliyi və ərazi bütövlüyünün qorunması ilə bağlı dövlətlər öz aralarında razılığa gəlirlər. Amma daha sonra isə vəziyyət dəyişir. Məsələ burasındaydı ki, İtaliyanın
İşğal etməsi artıq Avropa dövlətlərinin narazılığına səbəb olur. İngiltərə və Fransanın narazılığına səbəb olduğu üçün İtaliya onlardan ayrılır və Almanya ilə müttəfiq olmaq siyasətini davam etdirməyə başlayır. Bu dövrdə SSR-nin təsiri ilə dünya dövlətləri arasında kommunizmi yaymaq siyasəti də yürüdülürdü və Beynəlxalq Kominternin adlanan SSR-i belə bir təşkilat yaratmışdı. 1936-cı ildə deməli, Almanya və Yaponiya arasında Antikomintern haqqında pakt bağlanır. Bu, beynəlxalq kommunist siyasətinə qarşı mübarizə aparmaq məqsədi də güdürdü. Bundan başqa, onu da qeyd eləmək istəyərdim ki, bu dövrdə Avropanın digər bir ölkəsi olan İspaniyanın özündə 1936-cı ildə seçkilər yolu ilə respublikaçıları Xalq cəbhəsi hakimiyyətə gəlmişdi. Lakin Xalq cəbhəsinin hakimiyyətə gəlməsini istəməyən qüvvələr, xüsusilə Franco'nun başçılığı ilə qiyam qaldırırlar. Nəticədə 20-ci əsrin 30-cu illərində İspaniyada vətəndaş müharibəsi başlayır. Qiyamçı faşist rejimi ilə eyni zamanda respublikaçılar arasında Almanya və İtaliya bu məsələdə də məhz İspaniyada Franco rejiminin, yəni faşist dəstələrinin tərəfində çıxış edirdi. SSR isə respublikaçılara kömək etmək istəyirdi. Nəticədə 1939-cu ildə İspaniyada faşistlər hakimiyyəti ələ alırlar. İtaliya, Almanya, daha sonra isə İspaniyada faşist diktaturası qurulur və daha sonra isə Avropa dövlətlərində artıq demək olar ki, demokratik rejimlərdən əsər əlamət qalmamışdı. Avtoritar rejimlərin qurulması, eyni zamanda faşizm hərəkatının böyüməsi artıq dünyanı yeni təhlükə qarşısında qoyurdu. Hitler biraz da irəli gedir. 1938-ci ildə Anşuriz yolu ilə, yəni dinç yolu ilə Avstriyanı Almaniyaya birləşdirir. Bunun ardınca isə Çexoslovakiyanın almanlar yaşayan ərazisinin, Sudet ərazisinin məhz Almaniyaya birləşdirilməsi ilə bağlı məsələ qaldırır. 1938-ci ilin sentyabrında Münhendə Fransa, İngiltərə, Almaniya və İtaliyanın iştirakı ilə bir yerdə konfrans keçirilir. Həmin konfransda Avropa dövlətləri Almaniyanın Sudet vilayətini tutması məsələsinə biganə münasibət göstərirlər və onların bu susması, biganə münasibət göstərməsi yeni bir dünya müharibəsinin əslində başlanğıcı demək idi. Həmin ölkələrdən əhalisinin müharibə istəməməsi də bir fakt idi və sakit bir rejimdə yaşamaq istəmələri bu məsələyə qarşı, yəni Almaniyaya qarşı bu Avropa dövlətləri çıxmırlar və təhlükə günü-gündən böyüyürdü. Bunun ardınca Hitler çox sakitcə olaraq Çexoslovakiyanı bütövlükdə Almaniyaya birləşdirir. Məsələ burasındaydı ki, Fransa və İngiltərə artıq narahat olmağa başlayır və onlar SSR ilə Almaniyaya qarşı danışıqlara başlayırlar. Lakin danışıqlar get-gedə yubanırdı. Bu yubanmadan istifadə edən Almaniya SSR ilə 1939-cu ilin avqustunda Ribbentrop-Molotov adlı pakt imzalayır. Həmin pakta görə bu dövlətlər bir-birlərinə hücum etməyəcəkdilər, amma pakta gizli protokol da əlavə olunur. Həmin protokola Polşanın bölüşdürülməsi məsələsi ön plana çəkilmişdi. Beləliklə, artıq dünya 2-ci dünya müharibəsinə yaxınlaşırdı.